İnşallah dua eləyəcəm. Mənim bu dualarımdan sonra amin yazın inşallah. Allah sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, xəstəxanada olanlara, xəstələrə şəfa ver. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, evdə olan xəstələrimizə şəfa ver. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, ruzu problem olan insanların ruhusun bərəkətin bol eylə. İşi zəif gedənlərin işin avan verə. İlahi sənə an verirəm izzətuə xatir, işsizlərə gözəl halal iş getir. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, borcu olanlar var. Allah onlar borcun qaytarsın. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir. İlahi qəribdə olanlarımızı özün pənahında saxla, onları ruhusun bərəkətin bol eylə. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, əməliyyat olanların əməliyyatdan rahat çıxsın. İlahi sənin izzətuə xatir, hörmətuə xatir, bütün körpə balaları qoru. İlahi sənə an verirəm izzətuə xatir, əsgərlərimizi qoru. İlahi sənə an verirəm izzətuə xatir, hörmətuə xatir, şəhidlərimizə rəhmət elə. İlahi sənə an verirəm izzətuə xatir, bütün qazilərimizə şəfa ver. Amin.